Mənim adım Salayev Kəmrandır. Mən Azərbaycan Tibb Universitetinin Nevrologiya kafedrasının əməkdaşıyam. Bugün biz epilepsiya mövzusunun ətrafında yığışmışıq, onu müzakirə eləmişik. Bu toplantıları davamlı şəkildə ayda bir dəfə və ya kvartalda bir dəfə eləyəcək. Həm çətin olan xəstələri müzakirə edə biləcək, həm yeni mövzuları, elmi mövzuları ortaya qoyub müzakirə edə biləcək. Burada həm təcrübə ilə paylaşmaq gözəl bir imkan yaranır, həm də daha cavan həkimlər üçün və ya tələbələr üçün öyrənmə imkanları yaradacaq. Bir tərəfdən də bizim xəstələrimiz bundan faydalana bilir, çünki eyni şəkildə, eyni vaxtı bir neçə həkimin rəyini ala biləcəklər. İlk toplantımızı keçirdik, inşallah düşünürük ki, bütün həm nevrocərrah, həm nevropatologlar cəmiyyətinə faydalı olaraq Azərbaycanda epilepsiyadan əziyyət çəkən minlərlə insan var. Bunların hər birinin istər cərrahi, istər nevrolojik tərəfdən doğru dürüst yönləndirilməsi və müalicə olunmasını ümidi ilə belə bir aksiyaya başlamışıq. Mən doktor Eldəniz Hüseynov, Mərkəzi Gömrük Hospitalının radioloji şöbəsinin həkimiyəm. Bu toplantının əsas məqsədlərinin birisi də fərqli qrup həkimlərin bir yerə toplaşıb bir ağızdan, bir dildən eyni xəstəlik haqqında fikirlərini bildirmək və müalicə üçün yollar axtarmaqdır. Sizi təşəkkür minnətdarlığımızı bildirir ki, işləndirdiyiniz üçün.